İndi ilahə, sual-cavabda gəl iştirak eləyək. Birinci sualım belədir. Əlamət bildirən sözlərin suallarını. Necə, nəcür, hansı? Deyə bilərsən ki, hərəkətin neçə zamanı var? Hansılardır? İndiki, gələcək, keçmiş. Hərəkət təsdiqdə və inkarda olur, düzdür. İnkarda olduqda hansı hissəcik qoşulur sözə? Bir dənə sözdür, həm təsdiqdə olsun. Edir, burada hansı hissəcik oldu? Aha, bəs yaxşı, başqa bir şəkildə yoxdur. İncarda. Gəl, gəlmə. Maməd vardır, düzdür. Aha, yaxşı, deyə bilərsən ki, heca nə deyilir? Heca sözləri asanlıqla böyümə seçmək. Aha, ahənc qanun nə deyilir? Ahənc qanun sözdə sahiblərin bir-birini izləməsəni, incə və qan sahibləri. İncə və qan sahibləri, aysa. Yaxşı, sözdə incə və qan sahibləri bir-birini izləmərsə, nə baş verir? Ahənc qanuna tabi olmaz. Aha, ahənc qanuna tabi olmaz. Deyə bilərsən ki, cümlə nə deyilir? Cümlə bitmiş bir fikir. Növlərin deyim. Sual cümləsi, nida cümləsi, nəqli cümlə, evdə əmr. Əmr cümləsi nə məqsədlə qurulur? Əmr cümləsi, əmr, xahiş, məsləhət. Cümlənin sonunda hansıdır? İşarəsindən istifadə edilir. Əmr cümləsində? Əmr cümləsi nida qurulur. Bəs yaxşı, sual cümləsi nə məqsədlə qurulur? Sual soruşmaq, cavab almaq üçün. Aha, sual verib cavab almaq üçün. Nəqli cümlə isə? Məlumat vermək məqsədi ilə və cümlənin sonunda hansı durğu işarəsi qoyulur? Ümumiyyətlə neçə durğu işarəmiz var? Aha, hansılardır? Nöqtə, nida, sual və verir. Yaxşı qızım, deyə bilərsən ki, mənə ad bildirən sözlərin sualları? Kimlə? Aha, bütün canlı varlıqlarda sual kim olur? Zatın sualları. Aha, digər canlı varlıqlarda hansılardır? Nə sualları? Hansılardır? Hansılar, bitkilər, ağaclar. Heyvanlar. Yaxşı qızım, uşaqlar sual vermək istəyən, buyur, nə edəcəksin? Sözlər nəyədən yaranır? Sözlər, sözlər hərflərdən. Buyur, Vəsiləm. Cümlələr nəyədən yaranır? Cümlələr sözlərdən. Cümlələr sözlərdən. Cümlələr. Aha, ıncı, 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 ıncı istəyəcəyə. Sayılarsam, bir, bir, bəli, saylara qoşularaq, sayın hansı növünə yaradır? Şey, ay, yaşa, aha, daha sonra Abbas buyur. Aha, heç qalın nəyə deyilir? Bəli, buyur Dursun Əli. Hansı söz? Çanta sözü, aha. Bəli, çanta sözü ahənc qanunu tabi edir. Məryəm? Bəli, aha. Aha, loli, loli hissəciyi nəyə qoşulur? Ad bildirən sözləri qoşularaq əlamət edir. Aha, məsələn, nümunə göstər. Duz. Aha, duz nə? Duz ad idi. Amma loli, loli hissəciyi qoşularaq əlamətə çevrildi. Əlamətin demişdik ki, əlamət də ikiyə ayrılırdı. Keyfiyyət və. Aha, bəs yaxşı keyfiyyət deyəndə nə nəzərdə tutulurdu? Daxili. Daxili görünüş. Daxili görünüş dediyinə nə başa düşürsən, nələr aiddir? Keyfiyyətdir, dadı, daha sonra nə keyfiyyət olur? Bir də mənəvi keyfiyyətlər də daxiliyə aiddir. Bəs yaxşı, xarici, zahiri görünüş nədir? Zahiri görünüş nədir? Məsələn, bu çəhrə. Rəngi, daha sonra? Rəngi, forması. Ölçüsü, aha, rəngi, forması və ölçüsü. Buyur, sevin, sol ver. Rəng nəyə deyilir? Rəng, məsələn, bir mətn üçün əks mənalı üç sözdür. Dolu, boş, bəli, xeyir, yox. Hə, yox. Buyur, qəyə. Ahə, bayraq. Aha, Əli. Aha, sual verir ki, bir parça torpaq mətnində böyük ata düşmənlərə torpaqdan pay verdi mi? Xeyir, verir. Hər şeydən pay verdi, amma torpaqdan pay olmaz. Buyur, Ay Sevinç. Mətnlərdən də verə bilərsiniz, keçdiyimiz mövzulardan. Buyur, Məryəm. Buyur, Vəsilə. Aa, yaxşı, qəşəng sualdır. Mürəkkəb sözlər. Aha, birləşik yazılanlara nümunə göstər. Bəs defsə yazılanlar? Aha, defsə yazılanlar bilir ki, özü də üç hissəli olur. Eyni sözlərin təşkilatı ilə yaranır. Aha, əks mənalı sözlər. Bir dənə əks mənalı sözlərlə yaranan mürəkkəb sözdür. Gedib gəldi. Daha sonra açıb bağladı. Yaxın mənalı sözlərin birləşməsi ilə bir dənə mürəkkəb sözdür. Gözəl göyçək. Ağıllı, kamallı. Bir də qaldı eyni sözün təşkilatı ilə. Gülə-gülə, səhər-səhər. Nə gez? Ümumiyyətlə, iki dənə yaxın mənalı sözdür. İki dənə yaxın mənalı. Gözəl göyçək, eynə. Bir dənə, buyur, simlə sual ver. Əsgər. Onlar əsgərə öz təşəkkürünü necə bildirmişdi? Paltanı yoxmuşdu. Bəli. Buyur, Məryəm. Bizim bayrağımızın üç
bildirir. Mənalarını, barağın rənglərini, mənalarını. Göy rəngi Buyur Sevinç. Alqış nəyədir? Alqış keçisi nədir? Alqış xoş arzu niyyət bildirir. Alqış əksisi qarşı. Buyur Abbas. Sürahi gel, evdən Sürahiyə gel, aha. Evdən gedir. Onlar harada yaşayırlar? Onlar Ağdamda çıxdı. Ağdamda düşmənlərimiz elə nəyə hücum etdi? Onlar Ağdamda. Neçə yaşındaykən Ağdamdan çıxmışdı? 8. Neçə ildən sonra qayıdıb? 28 ildən sonra. Yaxşı qızım, bir dənə sual verim. Sürahiyə tək çıxmışdı evdən. Sürahiyə Ağdamdan çıxarkən. Ağdamdan çıxarkən. Ağdamdan çıxarkən xeyir, cıplı həyata çıxarkən. Aha, bəs yaxşı. Aha. Aha, cübbul ona necə oldu cübbuluyla onlar qovuşdular? Bəyaz cübbulu yanına getirir, cübbulu çox tutmuşlar. Cübbulu içi həmər sən yemiyorsan, burada bir dedə durmalısın, qanadlandır. Ona görə də bəyaz cübbulu da aldı. Demirik nə? Qanadlandı, apardı onu Sürəyənin yanına. Və Sürəyə Ağdama qayıdarkən Ağdama öz övladları ilə birlikdə qayıtdı. Cübbulu və bəyazlı. Aha. Buyur Elman. Aha, Alisa möcüzələr diyarında hekayəsində su şüşəsinin üzərinə yazılmışdı. İçməni yazılmışdı. Bəs yaxşı, onu içdikdən sonra nə baş verdi? Buyur Nərgiz. Mənə də görüb Eyvaz və Əşrəf komandir Eyvaza deyən hissədir. Aha, komandir. Onun paltarlarında bəşi və lalə yumuşdu. Ona görə də onun paltarları su idi və Qalx əmrini verəndə o sıraya düzülmək üçün gecikmişdi. Sevinç. Nəzakətli ifadələr. Məsələn, dostum bir kimsə Bəli, daha sonra. Uğurlar arzulayırsan. Aha, daha sonra evimizə qonaq gələrkən. Aha. Daha sonra. Yanlış hərəkətə yol verdikdə. Kim nəzər xahiş etdi ki də? Zəhmət olmasa kimi nitq etiketlərinə nəzakətli ifadələrdən istifadə edirik. Necə? Gedir, nə edir? Aha. Buyur. Abbas. Cimnaz. Aha, doğma yurdum mövzusundakı Loğman obrazından vətənə aha, nə idi qatıran? Aha, çoban ona yovşan gətirmiş. Bəs yaxşı. Aha, buyur. Qardaşlar hardan bildirər ki, burada dəvə keçir? Qardaşlar gördülər ki, ayaq izləri var, ayağı yanır. Bəs dəvənin bir gözünün görməməyini necə bildilər? Yolun sağ tərəfindəki otlar yerini sol tərəfində keçirsə. Aha, dəvənin yanındakı insanlar, dəvənin yanında insanların olduğunu necə bildilər? Ayaq izlərini. Aha. Aha. Buyur Cimnaz. Aha, kraliçaya. Hədiyə verdilər. Nə üçün hədiyə verdilər? Nə münasibətlə? Çünki onun doğum günüydü. Bəs yaxşı orada Əli Tağıyev. Aha. Bu kim idi? Əli Tağıyevin köşəsi nə idi? Aha, jokey idi. At çaparına jokey deyilir, düzdür. Aha, bəs yaxşı, bu qarabağ atını hədiyə verdikdən sonra kraliça nə qədər cıdır yarışlar təşkil etsə də yenə də bu at qalib gələ bilmir. Onun səbəbi nə idi? Bunun səbəbi o idi ki, at vətən həsrəti çəkirdi. Vətən həsrəti çəkirdi, bəli. Buyur, Cimnaz. Aha. Çər şəhər mətnində atlar yeni evlərini bəyənmişdi. Aha, 6 ay, aha, 6 ay. Bəli. Buyur Məryəm. İlkini görmürdülər. İlkini? İlkini əslində yoxdur, onun haqqında Əslində yoxdur, o işləmişdi ki, mənə heç görmüşdü. Aha, amma bu fikrinə daşımışdı. Buyur Sevinç. İranlar qarşısında başlayan onlar üçün elədir. Qələbə xəbəri mövzusunda sonunda onlar qələbə çaldılar. Nə çaldılar? Qələbə qazandı. Qələbə qazanmaq bu xəbəri vaxtında çatdırmasaydılar nə olacaq idi? Orada qız və gənləri orada çıxardılar. Çünki neçə gün vaxt verilmişdi? Aha, 3-cü günün tamamı idi deyə mütləq onlar yorğun olsalar belə bu xəbəri gedib çatdırmalı idilər. Kim çatdırmışdı qələbə xəbərini? Aha, bəli, bir idmançı oğlan var idi. O dedi ki, bu xəbəri mən gedib çatdıraram. Abbas Vətən keşiyində şeirinin müəllifi kim idi? Gözəl sualdır. Burada yazıçılardan söhbət gedir artıq. Kim idi? Abba, sual sən cavab ver. Mirvari Dilbazi idi.
Haberleşme şeyleri mi? Müəllifi kim olur? Doğru deyir. Ləman Həsəndə. Buyur Məryəm. Küpəcədən qadını. Bəli. Buyur Vəsilə. Aha. Buyur Nəciz. Ləman Həsən. Aha. Buyur Məryəm. İqor Saşa ilə Mişanın söhbətinə nə üçün qarışmışdı? Onlar yalan danışırlar. Aha. Amma İqor özü üçün nə hərəkətə, hansı səhv hərəkətə yol vermişdi? Bacısının üstünə atmışdı. Bunu mən yeməmişəm, amma bacım yiyib. Aha. Bu özü ilə böyük bir səhv hərəkət idi. Vəsilə? Amma ki, Saşa ilə Mişanın zarfı edir. Ha, nəyi? Əlifba keşfi. Bəli, mətnin. Növbəti sualları kim versin? Ama buyur. Qarabağ atının müəllifi kimdir? Artıq müəlliflərdən sual gəlir. Kimdir Timnas? Bəxtiyar Vahabzadədir Qarabağ atının müəllifi. Yox, buyur. Bəhəbə yaxşı şeiri, Qarabağ atı, orada şeir də var. O şeirin müəllifi kimdir? Aha. Oğuz Eli, mətnin müəllifi. Sən özün cavab ver. Ləman Həsən. O doğru cavab verir. Ləman Həsən. Nağıl olmaq istəyirəm. Kimdir Məryəm? Ləman Həsən. O da Ləman Həsən. Mən üçün həsrət verirəm. Mətnin şeiri müəllifi kimdir? Ləman Həsən. Kimdir? Hüseyin Arif. Hüseyin Arif.